Azərbaycanla Türkiyənin birgə təlimləri davam edir. Müdafiə Nazirliyi bununla bağlı məlumat yayıb. Bu və digər xəbərlərin təfərrüatı az sonra günün əsas xəbər buraxılışı efirdədir. Başlayaq anonslardan. Ordumuz qeyd olunan istiqamətdə atəş açmayıb. Ermənilərin yalanı yenə ifşa edildi. Rusiya Zaporojye Atom Elektrik Stansiyasında terror planlaşdırır. Zelenski'dən Moskvanın gizli planı ilə bağlı iddia. Dünən akşam saatlarında biz Fərid bəylə nerede oynadık? Naziri duelə çağıran şəxs oyunun nəticələrini açıqladı. İndi isə daha ətraflı. Azərbaycan və Türkiyə hərbçilərinin iştirakı ilə ölkəmizdə keçirilən Alpan 2023 birgə təlimi davam edir. Təlimin məqsədi şəxsi heyətin nəzərə və praktiki vərdişlərinin təkmilləşdirilməsi, eləcə də bölmələrin qarşılıqlı əlaqədə fəaliyyətinin təmin edilməsi və döyüş qabiliyyətinin artırılmasıdır. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, təlimin növbəti günündə hərbi pilotlar qalxma və enmə, müxtəlif hündürlüklərdə çətin pilotaj və döyüş manevrləri, eləcə də digər fəaliyyətlər üzrə tapşırıqları yüksək peşəkarlıqla icra ediblər. Ermənistan tərəfi növbəti dezinformasiyaya əl atıb. Bu dəfə qarşı tərəf güya ordumuz tərəfindən açılan atəş nəticəsində qanunsuz erməni dəstə üzvünün yaralanması barədə məlumat yayıb, amma onların bu yalanı ifşa edilib. Azərbaycan ordusunun atəşi nəticəsində qanunsuz erməni dəstə üzvünün yaralanması xəbəri yalandı. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. İyunun 22-si saat 13:00 radələrində Azərbaycan ordusunun bölmələrinin Ağdərə rayonu istiqamətində atəş açması nəticəsində qeyri-qanuni erməni silahlı dəstələrinin bir üzvünün yaralanması barədə sorğuya cavab olaraq bildiririk ki, bölmələrimiz qeyd olunan istiqamətdə atəş açmayıb, deyə Nazirliyin açıqlamasında bildirilib. Artıq gələn həftə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Vaşinqtonda görüşü gözlənilir. Paşinyan bu görüşdə ölkəsinin əsas məqsədini açıqlayıb. Baxaq görə İrəvan bu dəfə görüşə necə yollanacaq? Ermənistan baş naziri Nikol Paşinyan gələn həftə Vaşinqtonda Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan arasında keçiriləcək görüşdə İrəvanın əsas məqsədini açıqlayıb. Paşinyan hökumətin iclasında bildirib ki, Ermənistan nümayəndə heyəti bu görüşə münasibətləri normallaşdırmaq və tezliklə sülh müqaviləsini imzalamaq niyyəti ilə gedəcək. Hökumət başçısının sözlərinə görə, Ermənistan Azərbaycana sərhədlərin delimitasiyası üzrə komissiyanın iclasını keçirməyə təklif edib və görüşün keçirməsi ilə bağlı prinsipial razılıq var. Qeyd edək ki, nazirlər arasında iyunun 12-sində Vaşinqtonda keçirilməsi planlaşdırılan görüş təxirə salınmışdı. Əli hər şeydən üzülən Qarabağdakı separatçılar deyəsən çıxış yolunu uşaqları döyüşlərə cəlb etməkdə görür. Bununla bağlı yayılan görüntülərdən də aydın olur ki, onlar az yaşlılara xüsusi təlimlər keçirək onlara silahla davranış qaydalarını öyrədirlər. Qarabağdakı separatçı rejim az yaşlardan alet kimi istifadə edərək onlardan döyüşçülər hazırlayırlar. Belə ki, hərbi forma geyinmiş bir əllərində separatçıların bayraqları, digər əllərində isə silah olan məktəblərin yürüyüşünə dair görüntülər son günlərdə sosial şəbəkələrdə geniş rezonans doğurub. Erməni uşaqları onlara odlu silahlardan istifadə etməyi öyrədən təlimatçılar müşahidə edir. Qeyd edək ki, Qarabağdakı separatçıları maliyyələşdirən erməni təşkilatlardan biri VOMA-dır. Bu və digər oxşar qeyri-hökumət təşkilatları ianə toplayaraq separatçılara çatdırırlar. Yaradılan uşaq düşərgələrinə sponsorluğu isə Ruben Vardanyan edir. Azərbaycanlılara qarşı hər zaman amansız davranan ermənilər bununla da beynəlxalq qanun pozuntularına yol verib. İşğaldan azad edilən ərazilərdə, mina təmizləmə zamanı üzə çıxan kütləvi məzarlıqlarda soydaşlarımızın üzləşdikləri müsibətlərin bariz nümunəsidir. Sanki soydaşlarımıza qarşı qəddarlıq bu ölkənin dövlət siyasətinin əsas qayəsidir. Ermənistan Silahlı Qüvvələri uzun illər azərbaycanlı əsirlərə amansız işgəncələr verməklə beynəlxalq qanun pozuntularına yol verib.
Mina təmizləmə işləri zamanı üzə çıxan kütləvi məzarlıqlar bu vəhşiliklərin nə qədər geniş miqyasda olduğunu bir daha nümayiş etdirir. Məlum olur ki, ermənilər qadın, uşaq, qoca, cavan demədən soydaşlarımızı mənəvi və fiziki işgəncələrə məruz qoyub, onları xüsusi amansızlıqla qətlə yetiriblər. Bir növ azərbaycanlılara qarşı etnik təmizləmə prosesində amansızlıq bu ölkənin dövlət siyasətinə çevrilib. İstər Ermənistan, istər Azərbaycan çoxsaylı beynəlxalq konvensiyalar üzrə, o cüzdən işgəncələr əleyhinə olan konvensiyalar üzrədir. İşgəncə vermək yeganə hüquqdur ki, mütləq hüquqdur ki, ondan hər bir kəs qorunmalıdır. Hər bir kəsin qorunmaq haqqı vardır. Və hər bir dövlət öz üzərinə düşən öhdəliklərdən biri də ondan ibarətdir ki, işgəncələrdən, pis rəftardan qorusun şəxsləri. Faşizmin fəaliyyətinin nəticəsidir, erməni faşizmin fəaliyyətinin nəticəsidir. Və bu illər ərzində çox təəssüf ki, beynəlxalq təşkilatlar, o cümlədən insan hüquqları üzrə beynəlxalq təşkilatlar, Human Rights Watch, Amnesty International bu məsələlərə diqqət yetirə bilməmişdi. Nədənsə onların dırnaqçısı vaxtı çatmamışdı. Təbii ki, bütün bu faktlar ermənilərin milli tərbiyəsinin, daha doğrusu tərbiyəsizliyinin nümunəsidir. Çünki soydaşlarımızın başına gətirilən bu müsibətlərə dünya tarixində rast gəlinməyib. Halbuki əsirlərə işgəncə verilməsi, onların qədarlıqla öldürülməsi beynəlxalq konvensiyalara görə ən ağır cinayət hesab olunur. Lakin Ermənistan əldə olunan faktlara rəğmən hələ də öz layiqli cəzasını almayıb. Ermənilərin azərbaycanlılara qarşı İstər mülki əhaliyə qarşı, istərsə də hərbçilərə qarşı, əynində hərbi geyimi olan şəxslərə də qarşı çox böyük işgəncələr göstəriblər. Bu, təbii ki, ermənilərin bu törətdikləri əməllər beynəlxalq ictimaiyyət arasında çox da yayılmasa da, amma sonradan daha çox informasiyalar əldə etdikcə, daha çox getdikcə, zaman keçdikcə bütövlüklə onların törətdikləri bu cinayətlər zaman-zaman üzə çıxmaqdadır. Bu baxımdan bütövlüklə əldə olunan bu yeni informasiyalar, yeni bu qazıntılar nəticəsində əldə etdiyimiz həmin bu kütləvi məzarlıqları biz yetərincə istifadə edib və dünya ictimaiyyətinə çatdırmalıyıq. Qeyd etmək yerinə düşər ki, Azərbaycan insan hüquqları ilə bağlı üzərinə götürdüyü bütün öhdəliklərə əməl edib, beynəlxalq hüququn bütün norma və prinsiplərinə sadiq qalıb. Ancaq çox təəssüf ki, ermənilər azərbaycanlılara qarşı davranışda bunun əksini nümayiş etdirib, həm vətənlərimizi soyqırımına məruz qoyublar. Davam edirik. Ukrayna prezidenti Volodymyr Zelenski Rusiyanın ölkəsinə qarşı növbəti təxribatı hazırlaşdığını iddia edir. Onun sözlərinə görə rəsmi Moskva Zaporojye Atom Elektrik Stansiyasında terror planlaşdırır. İşçi odun terakt, yəki, na jal, qotuyca rusiskimi okupantami. Na Zaporojye Atom Elektrik Rusiya Zaporojye Atom Elektrik Stansiyasında terror aktı törətməyi nəzərdən keçirir. Bunu Ukrayna prezidenti Volodymyr Zelenski video müraciətində bildirib. Onun sözlərinə görə Ukrayna kəşfiyyatının bu barədə dəqiq məlumatı var. Hətta Rusiyanın bunun üçün hər şeyi hazırladığı qeyd edilib. Məsələyə münasibət bildirən Kremlin sözçüsü Dmitri Peskov isə bu iddiaların cəfəng olduğunu deyib. Qeyd edək ki, Ukrayna prezident ofisinin müşaviri Mikhailo Podolyak da bir neçə gün əvvəl açıqlamışdı ki, Rusiya qoşunları Zaporojye Atom Elektrik Stansiyasını vura bilər. Turistləri Titanik gəmisinin qalıqlarına baxmağa aparan sualtı qayığın taleyi barədə hələ də xəbər yoxdur. Oksigen ehtiyatı isə artıq tükənib. Kanadanın cənub-şərq sahillərində Titanikin qalıqlarını görmək istəyən turistləri daşıyan sualtı qayıqda oksigen Bakı vaxtı ilə saat 15:08-də bitib. Bu da o deməkdir ki, qayıqda olan 5 turistin sağ qalma ehtimalı sıfıra bərabərləşib. İyunun 18-də Atlantik okeanında yoxa çıxan qayıq hələ tapılmayıb. Action Aviation şirkətinin sahibi Britaniyalı milyarder Hamish Harding, Pakistanlı iş adamı Şahzadə Davud və oğlu Süleyman Davud, Ocean Gate-in qurucusu və baş direktoru, sualtı qayığın sahibi Stockton Rush və fransız sualtı pilotu Paul Henry Nargiolet'in sualtı qayıqda olduğu deyilir. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları və Kanadaya məxsus gəmi və təyyarələr sualtı qayığı tapmaq üçün səfərbər edilib. Xatırladaq ki, Böyük Britaniyaya məxsus Titanic sərnişin gəmisi 1912-ci ildə ilk səyahətində aysbergə çırpılaraq batıb və nəticədə 1500-dən çox insan həlak olub. Bu
Bugün Milli Məclisin İqtisadi Siyasət, Sənayi və Sahibkarı Komitəsinin iclası keçirilib. İclasda müxtəlif məsələlər müzakirə olunub. İqtisadiyyat Nazirliyi yanında Antinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin rəisi Məmməd Abbasbəyli tenderlərlə bağlı çıxış edib. Saxtakarlıq edənlərin adlarının açıqlanacağını deyən xidmət rəisi məmurları məsuliyyətli olmağa çağırıb. Biz ümumiyyətlə keçən il ərzində, yadımda deyil statistik, ancaq kifayət qədər bu səpkidə pozuntuları prokuratoraya göndərmişik, hüquq mühafizə orqanlarına göndərmişik. Yəni, həm saxtakar sənədlər verilməsi, həm də ki, sövdələşmə əlamətləri tapanda biz onu həm tender ləğv edirik, həm də ki, göndəririk şeyə. İndi növbəti mərhələdə planlaşdırdıq ki, həm də ki, ictimaiyyətləşdirək, öz portalımızda yerləşdirək, adla ki, siz demişkən, utansınlar. Bütün dövlət təşkilatları düzgün işləməlidir. Biz prokurorluq deyilik ki, dövlət təşkilatlarının düzgün işlənməsinə nəzarət eləyək. Onda hər dövlətin digər qurumları da var ki, hansı göz işlərində yəqin ki, görürlər və bu istiqamətdə aparırlar. İclasda dövlət satın almaları haqqında yeni qanun layihəsi də müzakirə edilib. Hesablama Palatasının sədri Vüqar Gülməmmədov sözü gedən sahədə aşkaranan pozuntuların səbəbini açıqlayıb. Son 10 ildə ən çox müəyyən etdiyimiz pozuntular içərisində dövlət satın almalarının haqqında qanun tələblərinin və tədbiqi ilə bağlı pozuntuların həcmi, sayı kifayət qədər böyükdür və bu sahədə ortaya çıxarılan pozuntularla bağlı, onların xarakteri, yaranma səbəbləri ilə bağlı müxtəlif qurumlarda, o cümlədən Milli Məclisin millət vəkillərinə müzakirələr aparmışıq. Bir məsələni də deyim ki, biz mənim bir rəhbərlik elədiyi xidmətlə də müxtəlif səviyyələrdə bu məsələlərlə bağlı məqbul səviyyədə müzakirələr aparmışıq, bir-birimizi anlamağa çalışmışıq və mən bir məsələni də qeyd edeyim ki, bu sahədə kifayət qədər böyük pozuntunun olmasının səbəblərindən biri də ölkədə kənar dövlət maliyyə nəzarətli orqanı həyata keçirən orqan hesaba palatası olduğu halda bu işdə real olaraq daxili dövlət nəzarət orqanını tam şəkildə öz üzərinə götürüb fəaliyyət göstərən qurumun olmaması. Bu qanun, müəllim də qeyd etdiyi kimi, qeydiyyatdan nəzarətə keçirilir. Bu qanun qəbulundan sonra bütün qurumlar uçot siyasəti kimi dövlət satın almaları sayəsində özünün siyasəti olmalıdır. Bu adi mənim maddəm, bu vəsait var, mən satın almaya gedeyim, getməyim, bəlkə necəsə edeyim, yoxdur belə fikir. Planlaşma mərhələsi həm nəzarət tədbirində, həm satın alma prosesində ən vacib mərhələlərdən biridir. Ən böyük məsələlərdən biri bütün qurumlar, başda bəlkə də Milli Məclis Hesablama Palatası olmaqla, özünün dövlət satın almalarla bağlı siyasətində dəyişikliyə aparılmalıdır. Siyasət qurulmalıdır. Mən hansı işləri görəcəm, hansı alışları edəcəm. Davam edirik. İntensiv yağıntılar səbəbindən Gəncə şəhərindəki parkın ərazisində yaradılan süni göldə suyun səviyyəsi yenidən artıb. Nəticədə ətraf ərazilər üçün yaranan təhlükə ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən zəruri təhlükəsizlik tədbirlərinin görülməsinə başlanılıb. Hazırda göldə suyun səviyyəsinin azaldılması və digər təhlükəsizlik tədbirlərinin həyata keçirilməsi fasiləsiz olaraq davam etdirilir. Paytaxtın Binəqədi rayonunun Xocasən qəsəbəsində yanğın baş verib. Alov ərazidəki təkər tullantılarının yığıldığı ərazidən başlayıb. Maşınımız burada təmirdə yanmışdı. Orada da təkərlər yığılmışdı üstə. Elə təkərlərin arxa hissəsindən bir də alov vurdu. Elə qaça qoydu ilə elə bir dəqiqə çəkmədi, elə maşını alov götürdü üst hissəsindən, kabinkanın üst hissəsindən. Elə ancaq çəkdiyi dala alov götürdü, elə yandı getdi. Bir ay yoxdur. Maşını almışıq, karovkasını təmir edirdi, başqa karovka qoyurdu. Karovka qoyanda elə peşinə oldu, belə getdi. Paytaxtın Xocasən qəsəbəsində təxminən saat 11 radələrində ərazidəki təkər tullantılarının alışması nəticəsində baş verən yanğın Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən artıq söndürülüb.
Dərhal yanğın yerinə 3 tane yanğın avtomobili göndərilmişdi. Deməli, birinci ilk yanğın avtomobili saat 11.44-də hadisə yerinə çatıb. Digər avtomobillər bildiyiniz kimi indi tıxaclardır, hadisə yerini gecikiblər. Bu baxımdan da yanğın biraz geniş əhatə edib. Amma ki, hadisə yerinə çatan maşınlar hamısı hadisə yerinə çatan kimi yanğın qarşısı dərhal alınmışdı. Yanğın sahəsi təxminən 300 kvadrat metr əhatə edib. Yanğın nəticəsində ərazidəki yük maşını demək olar ki, yararsız hala düşüb. Hadisənin baş vermə səbəbi araşdırılır. Ötən gün Gülüstan Sarayında baş tutan İnsan Resursları Zirvəsində maraqlı bir an yaşandı. Belə ki, Gənclər və İdman Naziri Fərid Qayıbov onun adını Facebookda işarə eləyərək nərd oynamağa dəvət edən vətəndaşın təklifini qəbul edib. Həmin görüş artıq baş tutub. Bəs oyunu kim udub? Əməkdaşımız həmin təşəbbüsü göstərən Vəfadar Babayevlə həm söhbət olub. İzləyək. Fərid bəyin adını Facebookda tag edib ötən il nərd duelinə çağırmışdım. Qısa müddətdən sonra nazirlikdən zəng gəldi ki, cənab nazir təklifi qəbul edib. Sual oyunun nə vaxt gerçəkləşməsi ilə bağlıdır. Tez bir zamanda oynayarıq inşallah. Söz verirəm. Hoş gördük Vəfadar bəy. Hoş gördük. Gündəm olmuşuz. Nazirlə nərd oynayan vətəndaş. Necə baş verdi bu proses? Belə deyim də, ötən ilin yay ayları idi. Mən özüm mütəmadi olaraq nərd oynayanda udduğum adamları paylaşıram, şəkil çəkib. Həmin ərəfələrdə Fərid bəy yaylaq festivalında nərd oynayan yerdə bir şəkil paylaşmışdı. Mən də o şəkili paylaşıb Fərid bəyi taq eləmişdim ki, bəs naziri, cənab naziri duelə çağırıram. Gəlsin, laf istəyirsə stəkanla atarıq, zər tutma teması olmasın deyə. Nazirlikdən bir yarım saat sonra zəng gəlmişdi ki, Fərid bəy təklifi qəbul edib, sizinlə nərdə oynayacaq. Bu qədər operativ oldular. Bəli, qısa vaxtda əlaqə saxladılar, amma üstündən bir müddət keçdi, sonra unutuldu da, yəni bir dəfə mən əlaqə saxlamağa çalışdım, alınmadı. Sonra mən də dalına düşmədim, qaldı elə. Dünənki forumda, İnsan Resursları Zirvəsində sual-cavab gördüm, elə Fərid bəy danışır, sual-cavab imkanı var idi. Mən də elə nərdlə bağlı sualı yazdım, göndərdim. Açıqı iki variant vardı, dedim ya ciddi forum olduğuna görə səsləndirməyəcəklər, ya da ki pozitivlik üçün səsləndirəcəklər sonuncu sual kimi. İkinci variant oldu, Mustafa bəy də təşəkkür edirəm, Məşğulluq İdarəsinin rəhbərinə. Demək, səsləndirdilər və Fərid bəy söz verdi dünən hər kəsin qarşısındakı, bəs nərd oyunu duel başlatacaq və elə forumdan həmən sonra əlaqə saxladılar dünən axşam. Saatlarında biz Fərid bəylə nərd oynadıq. Kim utdu, maraqlıdır? Belə deyim də, oyun belə oldu ki, ilk oyun mən mars elədim. Yəni, biraz rahatlama gəldi ki, deyəsən artıq uduram. Amma təəssüf ki, növbət oyunlarda Fərid bəy qalib gəldi, mən məğlub oldum. Hər halda nazirin mars eləməyin bir qəribə həyəcan oldu. Dedim artıq, yəni o hədəfə gedirəm də, yəni ki, qalib gəlsəm, cənab nazir də digər udduğum şəxslər kimi çəkib paylaşacam ki, Fərid bəy nərddə qalib gəldi, amma təəssüf ki, olmadı, məğlub oldum. Onu da soruşum ki, sizcə Fərid bəyin mi bəxti gətirdi ki, uduzmadı, siz onu çəkib paylaşacaqdınız, yoxsa sizin mi bəxtiniz gətirdi ki, udmadınız və naziri udmaq hər halda balaca məsələ deyil? Bilmirəm, nə dua oxumuşdu nazir, amma belə deyim də, ikinci seriyada qətiyyən zər vermədi də mənə, yəni ki, ha elədim, normal zər ata bilmədim, nəticədə nazir, cənab nazir qalib gəldi. Təşəkkür edirəm gəldiyiniz üçün. Minnətdaram, uğurlar. Dəvətçisiniz. Nərddə də, həyatda da, işdə də. Çox sağ olun, təşəkkür edirəm. Dünyaca məşhur Porsche brendinin 75 ili münasibəti ilə Bakıda möhtəşəm tədbir keçirilib. Porsche Azərbaycan tərəfindən keçirilən sərgidə 20-dən artıq eksklüziv modellər təqdim olunub. Thank you.
Porsche'nin 75 illik yubileyi münasibətiylə Bakıda Porsche Azərbaycan tərəfindən tədbir keçirilir. Bu tədbirin öncəkilərdən fərqi odur ki, məhz bugün 20-dən artıq ekskluziv və klassik Porsche modelləri sərgidə təqdim olunur. Bu il Porsche üçün çox önəmli bir ildir. Çünki Porsche şirkətinin yaranmasından bu il 75 il ötür və bugün biz də Porsche ailəsinin bir parçası olaraq, Azərbaycanda Porsche'nin rəsmi distributoru olaraq bu yubileyi qeyd etməyə yığışmışıq. Bugün bizim aramızda həm xaricdən, həm müştərilərimizdən, həm öz sakinlərimizdən qonaqlarımız yığışıb. İlk dəfədir ki, sakinlərimiz üçün və şəhərimizin qonaqları üçün Porsche sevənlər üçün bir sərgi keçirmişik. Sərgidə həm klassik avtomobillər, burada 1956-cı ilin belə Porsche'sini görə bilərsiz, həm də ekskluziv yeni avtomobillər nümayiş olunur. Hər kəs avtomobillərlə yaxından tanış ola bilər, şəkil çəkdirə bilər onlardan və Porsche bayramının bir hissəsinə çevrilə bilər. Mən bu axşam burada Porsche'nin 75-ci il dönümünün qeyd olunduğu mərasimdə olduğum üçün çox məmnunam. Bunu Azərbaycanda qeyd eləmək olduqca vacibdir. Bugün mənim Bakıdakı ilk günüm, Azərbaycana ilk səfərimdir. Düşünürəm ki, tədbirin keçirildiyi yer və təşkilatçılıq çox yüksək səviyyədədir. Burada müxtəlif avtomobillər var. Klassik avtomobillər, ən yenilər, Porsche'nin ən sevilən modelləri bugün burada sərgilənir. Bir çox avtomobil həvəskarları mərasimə toplaşıb və burada bizlə bu gözəl məkanda il dönümünü qeyd edir. Porsche idarə etmək bir zövq nümunəsidir. Mən həməşə bir çox tədbirlərdə iştirak edirəm, amma həməşə ən sevdiyim və ən bəyəndiyim tədbirlər Əfəndilər qrup tərəfindən təşkil olunur və bugünkü gündə də Porsche'nin 75-ci ilin qeyd edirlər ki, hal-hazırda, yəni səhnələr göz qabağındadır və ölkəmizdə bir nömrə olan tədbirlər həməşə Əfəndilər qrupa malik olur. Porsche. Hörmətli tamaşaçılarımız, bir son dəqiqə məlumatına diqqətinizə çatıraq. İyunun 22-si saat 17:40 radələrində Azərbaycan ordusunun bölmələri tərəfindən Güya, Ermənistan Silahlı Qüvvələrinin Qarayman yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrinin müxtəlif çaplı atıcı silahlardan atəşə tutulması barədə bu ölkənin Müdafiə Nazirliyinin yaydığı məlumat tamamilə yalandır. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Qarşı tərəfin yaydığı bu məlumatı qəti surətdə təkzib edirik deyə nazirlik əlavə edib. Belə dəyərli izləyicilərimiz, ana xəbər buraxılışını izlədiniz. Ən son məlumatları bizdən almağa davam edin. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və ya sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz daim xidmətinizdədir. Biz aşağıda gördüyünüz sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Xəbərlərin yekun saat 23 buraxılışında təkrar görüşənədək.